Dövlət sərhədini pozmağa cəhd göstərən 22 nəfər saxlanılıb. Dövlət sərhədinin təhlükəsizliyi ilə təmin edilməsi, qeyri-leqal miqrasiyaya qarşı mübarizə sahəsində davam edən sərhəd mühafizə və əməliyyat axtarış tədbirləri nəticəsində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Şəmkir, Xudat və Zaqatala sərhəd dəstələrinin xidməti ərazisində dövlət sərhədini pozmağa cəhd göstərən 22 nəfər sərhəd pozucusu sərhədçilərin sayaqlığı nəticəsində saxlanılıb. Sentyabr ayının 24-də saat 09:30-da Şəmkir sərhəd dəstəsinin xidməti ərazisində Azərbaycan Respublikasından Gürcüstan istiqamətində bir nəfər Əlcəzair Xalq Demokratik Respublikası vətəndaşı 2002-ci il təvəllüdlü Abdulkader Ben Bahi sentyabr ayının 26-sında saat 20:40-da Xudat sərhəd dəstəsinin xidməti ərazisində Azərbaycan Respublikasından Rusiya Federasiyası istiqamətində isə 2 nəfər Əlcəzair Xalq Demokratik Respublikası vətəndaşı 1998-ci il təvəllüdlü Sarra Benuali və 1995-ci il təvəllüdlü Rabi Seyf El Nasir dövlət sərhədini pozmağa cəhd göstərərkən saxlanılıb. Zaqatala sərhəd dəstəsinin xidməti ərazisində sentyabrın 26-sında saat 20:50-də 6 nəfər 1992-ci il təvəllüdlü Hüseyn Said Şahid, 2005-ci il təvəllüdlü Abbas Said Haydər, 2006-cı il təvəllüdlü Ullah Muhib, 2009-cu il təvəllüdlü Sarvar Nadim, 2003-cü il təvəllüdlü Ahmad Nasir və 1997-ci il təvəllüdlü Sohayb Muhammed sentyabrın 27-sində saat 22:15-də 12 nəfər 1990-cı il təvəllüdlü Vir Kasif Ali, 1978-ci il təvəllüdlü Şaziya, 1988-ci il təvəllüdlü Raza Ali, 2000-ci il təvəllüdlü Elahi Fazal, 1995-ci il təvəllüdlü Haqzamam Uy, 2002-ci il təvəllüdlü Virq Abdulhasib, 2004-cü il təvəllüdlü Muhammed Avon, 2000-ci il təvəllüdlü Abbas Muhammed Zahid, 2005-ci il təvəllüdlü Ullah Muhammed Sami, 2000-ci il təvəllüdlü Hamza Amir, 2001-ci il təvəllüdlü Ali Zayn və 1995-ci il təvəllüdlü Ahmad Jamil və saat 23:10-da isə bir nəfər 1989-cu il təvəllüdlü Şahzad Xurram, ümumilikdə 19 nəfər Pakistan İslam Respublikası vətəndaşının Azərbaycan Respublikasından Gürcüstan istiqamətində dövlət sərhədinin pozma cəhdlərinin qarşısı sərhədçilər tərəfindən uğurlu alınıb. Araşdırma tədbirləri nəticəsində saxlanılan şəxslərin ölkə ərazisinə rəsmi qaydada gəldikləri, dövlət sərhədini pozaraq qeyri-qanuni yollarla Avropa ölkələrindən birinə miqrasiya etmək niyyətində olduqları müəyyən edilib. Faktlar üzrə qeyri-leqal miqrasiya kanalının aşkarlanması istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir.